Bir Elman Nəsirov var. Əlinə alıb papkasını düşüb bütün kanalların canındakı hakimiyyəti müdafiə edir kişinin o. Kişi hakimiyyəti müdafiə eləmək, get seçicinlə maraqlanır. Bir de Fariz Ağayev, Cəllabat. Get de Cəllabatın deputatısan. Get, bir, get gör o yazıq nə çəkir, nə əziyyət çəkir. Bir bax gör vicdanını sızlayır. O videonu görüb vicdanı sızlamayan insan deyil ümumiyyətlə. Yəni mən təklif eləyirəm. Baxsınlar o, Yaşat Fondunda da baxsınlar, Sosial Müdafiədə də baxsınlar ona, Müdafiə Nazirliyində də baxsınlar. Ürəyi sızlamasalar, deseler ki, yox, burada iş nə yoxdur, mən də yenə də razılaşacağım. Arkadaş, bu dövlət bəs bunların qeydinə qalanda dövlət olur da. Dövlət elə lazım gələndə gəl döyüş. Biz artıq qazilər unudulub, veteranlar unudulub, şəhid ailələri unudulub. Hə, belə olmaz. Hələ bir il tamam olmuyor. Ve bir il hələ sentyabrda tamam olacak. Sentyabrda da yox, noyabrda tamam olacak. Görürsünüz, hələ heç nə yoxdur. Hələ bir dövlət qurumu demir ki, ayın bu gün 20-sidir, 7 gün sonra şəhidlərin ili başlayır.